Bugün paytaxtda Avropa İttifaqının şərq tərəfdaşlığı proqramı çərçivəsində Xarici İşlər Nazirlərinin rəhbərlərinin 4-cü qeyri-rəsmi görüşü olub. Görüşün əsas məqsədi ötən il Vilnüsdə keçirilən zirvə toplantısından sonra əldə olunan nəticələrin müzakirəsinə həsr olunmuşdu. Qeyri-rəsmi görüşdə Avropa İttifaqını genişləndirmə və Avropa Qonşuluq Siyasəti üzrə komissar Stefan Füle, Xarici Siyasət və Təhlükəsizlik Siyasəti üzrə Ali Nümayəndəsinin müavini Helga Şmit təmsil edib. Gürcüstan, Moldovanın Xarici İşlər Nazirlərinin, Belarus və Ukraynanın Xarici İşlər Nazirlərinin müavinlərinin iştirak etdiyi görüşdə Ermənistan təmsil olunmadı. Şərq tərəfdaşlığına üzv ölkələr hər bir ölkənin bütövlüyü və suverenliyi tərəfdaş ölkələrin ərazisindəki sabitliyin əsas şərtlərindən biri olduğunu bəyan etsələr də Avropa İttifaqının təmsilçisi Stefan Füle jurnalistlərin ona Qarabağ problemi ilə bağlı ünvanladıqları sualdan yayınıb. O, Ukraynanın Kırım yarımadası ilə bağlı yaşadığı problemi Azərbaycanın Dağlıq Qarabağ problemi ilə eynilik təşkil etmədiyini söyləyib. Kırım Ukraynanın ayrılmaz tərkib hissəsidir. Burada problem fərqli səpkirədir. Bizim Dağlıq Qarabağ problemini 20 il öncə həll edə bilməzdik. Bunun üçün bizim əlimizdə bəzi səlahiyyətlərimiz yox idi. Amma indi vəziyyət dəyişib və Azərbaycan özü də Avropa İttifaqı Şurasına sədrlik edir. Bu təqdirə layiqdir və biz inanırıq ki, bu məsələnin həllində Azərbaycan irəliyə doğru addımlar atacaq. Amma öncə bunun üçün Azərbaycan ərazisində vətəndaş cəmiyyətinin qurulmasına diqqət edilməlidir.